Təsəvvürən bu günlərim insanlarımız hər həftə cüməyə gedir. Bu nəyi dəyişib? Vaxtı gedir. Sonra pul gedir. Getdiyiniz zaman çünki həqiqətən insanın bəzən elə olur ki, əsəbləri korlanır. Nəyi dəyişir? 52 həftə var ildə. Bu günlərim Azərbaycan özündə 2000-dən çox məscidimiz var. Hər məscidə cümə günü təsəvvür edin 100 nəfər gəlsə, 200 min nəfər eləyir. Bu ölkəmizə və yaxud da həmin yerdə, bölgədə yaşayanlara bir faydası varmı? Adam deyir ki, Allahın kitabına əməl etməyin, mən deyənə əməl edin. Allah cüməyə çağırır, gəlin məni zikrə, ticarəti tərk edin, bu sizin üçün daha xeyirlidir. Adam deyir ki, yox, gedməyin, vaxtınız gedir, pulunuz gedir, özünüz də əsəbləşirsiniz. Biz Allahın mı sözünü götürək, yoxsa Eşad Mirinin? Dəyərli müsəlman bacı və qardaşlarım, dinləməyin belə insanları. Adam dünya istəyir. Həcdən danışanda deyir ki, çoxlu pullar qazanılır orada. Ümrədən danışanda çoxlu pullar qazanılır orada. Cümədən danışanda deyir, cümə vaxtınızı aparır. Pulunuz gedir, əsəbləşirsiniz. Təsəvvür edirsiniz nə deyir adam?